Ölkəmizdə Nazirlər Kabinetinin təsdiqlədiyi Azərbaycan Respublikasında COVID-19 xəstəliyi əleyhinə 2021-2022-ci illər üçün vaksinasiya strategiyasının icrası istiqamətində insanların peyvənd edilməsi prosesi uğurla həyata keçirilir. Bu il yanvarın 18-dən etibarən həyata keçirilən aksiyada əhalinin demək olar ki, xeyli hissəsi vaksinin ikinci dozasını qəbul edib. Sumqayıt şəhərində də bu proses uğurla davam edir. Bir nömrəli poliklinikada sakinlər könüllülük prinsipi ilə vaksin olunur. Hamıya yaxşı məlumdur ki, infeksiyon xəstəliklərə qarşı ən effektli mübarizə üsulu peyvənd, yəni vaksinasiya olunmadır. Artıq Sumqayıt şəhərində yanvar ayından başlayaraq COVID-19 infeksiyasına qarşı vaksinasiya prosesindən başlanılıbdır. Bir nömrəli şəhər poliklinikasında 15127 nəfər Sinovac peyvəndi ilə vaksin olunmuşdur. Bunlardan 4200 nəfəri 65 yaşdan yuxarı əhali qrupuna aiddir. 7280 nəfər isə 50-65 yaş arasında əhali, 3645 nəfər isə 50 yaşa qədər əhali qrupuna aiddir. Həmçinin Sumqayıt şəhər 1 nömrəli şəhər poliklinikasında AstraZeneca peyvəndindən də istifadə olunur ki, may ayında 40 nəfər bu vaksinlə peyvənd olunmuşdur. Artıq bir neçə vaxtdır ki, şəhərimizdə 18 yaşdan yuxarı əhali arasında da vaksinasiya prosesinə başlanılmışdır. Bir həkim kimi hər bir şəxsi COVID-19 infeksiyasına qalib gəlmək üçün peyvənd olunmağa dəvət edirəm. Ölkəmizdə COVID-19 infeksiyasına qarşı mübarizə məqsədi ilə əhalinin peyvənd olunması prosesinin yüksək keyfiyyətlə təşkil edilməsi üçün bütün zəruri tədbirlər görülür. Qeyd edək ki, hazırda ölkədə Çin istehsalı olan Sinovac peyvəndi ilə yanaşı, Rusiya istehsalı olan Sputnik V, Böyük Britaniya İsveçrə şirkətinin AstraZeneca vaksinindən də istifadə olunur. Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.